İndi baxarsan. Yox, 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 yox. Sabahın xeyir, baba. Bunu mənim üçün düzəltmisən? Hə? Təşəkkürlər. Bəlkə komamıza gedək. Qış üçün yeri qışa kömək eləyərsən. Hə. Atan ilk dəfədir ki, məndən kömək istəyir balaca. Nə var? Kiçik bir problem çıxdı. Maşın açdı. Amma işimiz nəs gətirsə də malı çıxara bildik. İndi özüm gəlirəm. Bərk ağırdacaq. O nəzə bildə elə? Bilmirəm. Nəsə gözüm su içmədi. Silahlanın. Ateş aça biləcəksən. Bəs nə bilmişdin? Salam, ataca. Maşınımın arxasında gizlənmişdin. Hə? Bax, nə olur olsun bu qapını açma, mən deyənə kimi. Aydındır. Yaxşı. Səni sevirəm. Şarlottanı buradan çıxarmalıyım. Aydındır. Qalan hissənin dalandan sonra. Hamısını öldürün. Bu lənətə gəlmiş komaya qəti hücuma keçməliyik. Planımız yadındadır. Hə. Bəs Breven hardadır? Ejderha.